Öz yetişən almazlar. Aradan 10 ildən çox vaxt keçmişdi. Professor Rakinski 2 dəfə şagirdlərinə diplom vermişdi. Bu zaman çərçivəsində kənddə çox çalışmış, müəyyən bir plan və metodla yerinə yetirdiyi işlərə qarşı gələn bir çox mənasız və boş əngəlləri aradan qaldırmağa çalışmışdı. Təhsil düşmənləri tərəfindən edilən ağır təhqirlər və günahlandırmaların hədəfi olmuş, lakin bunların hamısına qarşı səbirlə sinə gəlmişdi. Ən sonda əldə etdiyi bu meyvələrdən duyduğu zövq, çəkdiyi əzablardan 100 dəfə artıq idi. Rakşinski indi keçmişi düşünüb xəyal etdiyindən daha çox xoşbəxt idi. Yetişdirdiyi şagirdlərin günbəgün uğurlarını gördükcə, bu canlı çiçəklərin hər gün bir az daha açıldığını izlədikcə, professorun sevinci artır, keçmişdə yaşadığı çətinliklərin hamısını unudurdu. Uşaqlar məktəbə başladıqları zaman ürkmüş heyvancıqlar kimi gizlənməyə yer axtarır, ürkək və qorxaq baxışlarla ətrafı süzür, min bir çətinliklə və qırıq-qırıq cümlələrlə çətinliklə danışa bilirdilər. Lakin Rakşinski onlarla 6 ay ya da 1 il məşğul olduqdan sonra uşaqlar yavaş-yavaş açılışır, özlərinə gəlir və əxlaqlı, tərbiyəli bir vəziyyət alırdılar. Dilləri düzəlir, gözləri parıldayır, zehinlərində zəka şimşəkləri çaxmağa başlayırdı. Rakşinski bu kəndli uşaqlarını seyr etdikcə, budur canlı almazlar, qiymətli mücəvhərlər deyə onlarla fəxr edirdi. Bu almazlar bura üstləri palçıqlı şəkildə gəlirlər. İçlərindəki cövhəri ortaya çıxarmaq üçün üstlərindəki palçıq təbəqəsini təmizləmək lazımdır. Bu uşaqların hər birində başqa bir cövhər tapılır. Əslində, Professor Rakşinski dəst edir uşaqların arasında qabiliyyətli və çox ağıllı uşaqların tapılacağını yaxşı bilirdi. Xalqın arasında böyük adamların gizləndiyini və onun bu qədər çox dəyərli insan yetişdirə biləcəyini bəzi insanlar heç başa düşmürdülər. Rakşinski müəllimlik fəaliyyətinin hələ ilk illərində anlayış və zəkaları ilə onu heyrətə gətirən 3 oğlan və 2 qızla rastlaşmışdı. Bunlardan biri Belo kəndindən gəlmiş Bogdanov adlı bir uşaq idi. Bu uşaq hobbi kimi dostlarının şəklini çəkirdi. Lakin bu rəsimlər Gözəl Sənətlər Akademiyasının usta və seçkin sənətkarlarının çəkdikləri rəsimlər qədər gözəl idi. Bu, əlbəttə ki, Rakşinskinin gözündən yayınmamışdı. Qabiliyyətli uşaqlardan ikincisi Zabalotni kəndindən gəlmiş yenə Bogdanov adlı başqa bir uşaq idi. Onun isə kimya sahəsində istedadı dərhal gözə çarpırdı. Bu iki şagirdi bir-birindən ayırmaq üçün birincisi Bogdanov Bielski, digərini isə Bogdanov Zabalotni deyirdilər. Rakşinski yaradılışdan çox ağıllı olan bu uşaqlara çox fəxr edər, onlarla öyünərdi. Bogdanov Bielski kənd məktəbindən sonra liseyi də qurtardı. Bundan sonra isə Sankt-Peterburqdakı Gözəl Sənətlər Akademiyasında təhsilini davam etdirdi. Universiteti bitirərkən birincilik medalı aldı. Təhsilini tamamlamaq üçün dövlət dəstəyi ilə İtaliyaya göndərildi. Daha sonra Bogdanov Bielski Rusiyanın ən böyük rəssamlarından biri oldu. Bu sənətkarların çəkdiyi rəsimlər Sankt-Peterburq və Moskva rəsm muzeylərinin ən dəyərli tablolarının arasında yer aldı. Bogdanov Bielskinin rəsimləri dəfələrlə yenidən çıxarıldı və çoxaldıldı. Sənətkar rəssam bir neçə tablosunda qiymətli müəllim olan Rakşinskinin kənd məktəbində etdiyi çalışmaları işləmiş, beləliklə özünün kənd məktəbindəki məktəb illərini və xatirələrini təzələmiş və o illəri unudulmaz etmişdi. Bu kitabda olan rəsimlərin hamısı Bogdanov Bielski aiddir. Rakşinskinin məktəbində hər gün müxtəlif oyunlar oynanılırdı. Lakin bunların hamısı futbol tipindən olan ayaqla oynanılan oyunlar deyildi. Bunlar beyin və ağıl idmanları idi. Tənəffüs və istirahət vaxtlarında uşaqlar müəllimlərinin ətrafına yığılar, professor isə onlara riyaziyyatdan bəzi suallar verərdi. Suallar verdikdən sonra, indi baxaq görək kim tez cavab tapacaq deyə onları düşünməyə, sualları zihinləri ilə həll etməyə təşviq edirdi. Əgər verdiyi sualların bir neçə həll yolu varsa, bütün həll yolları müzakirə edilir, bunların içindən ən qısa yolun hansı olduğunu müəllim şagirdlərə göstərirdi. Professor Rakşinski öz şagirdləri ilə onları ruhlandıracaq bəzi gözəl və əxlaqlı söhbətlər də aparırdı. Bəzi insanlar az sərvətlə kifayətlənirlər. Halbuki, böyük qabiliyyət sahib olanlar çox düşünmək və çox çalışmaq sayəsində daha çox qazana bilərlər. Lakin, hər mövzuda olduğu kimi, bu mövzuda da bir məşq,
bir hazırlıq lazımdır. Məsələn, insan bədənini gücləndirmək üçün fərqli məşqlər edilir. Əzələ və bədəni gücləndirmək üçün xüsusi məşqlər ola bilər. Bəs insanın ağlını, qəlbini, ruhunu və duyğularını gücləndirməyə aid çalışmalar niyə olmasın? Raşinski kənd məktəbinin proqramına şagirdlərin ruhi baxımından gücləndirilməsi ilə bağlı məşqləri də daxil etmişdi. Yeri gələndə şagirdlərinə deyirdi: Kimsə səni vuranda sən də əsəbləşib intiqam almaq üçün onu vurmaq istəyəndə özünü itirmə. Yalnız düşməninə qarşı deyil, öz nəfsinə qarşı da dürüst ol. Bir iftira ilə qarşılaşdığın zaman belə özünə hakim olmağı bacar. At yarışlarını bilirsiniz. Bir yarışda qalib gəlmək üçün yaxşı bir minicinin seçilməsi çox əhəmilidir. Məşhur minicilər illərlə çalışaraq mindikləri atı idarə etmənin bütün metodlarını öyrənirlər. Qəlbinizin, duyğularınızın, arzularınızın və iradənizin cilovunu heç vaxt əldən buraxmayın. Sizə zərər verəcək alışqanlıqlardan uzaq durun. Çünki bir insanda bir alışqanlıq kök saldısa, o insan artıq o alışqanlığın köləsi olur. Siz heç kimin və heç nəyin köləsi olmayın. Əgər bir müddət sizi tənbəllik basır, ya da hər hansı bir zərər verici oyun bir əyləncə sizi özünə çəkməyə başlayırsa, o zaman duyğularınıza və yersiz istəklərinizə hakim olun. Həyatınızda ən faydalı bir formada çalışmağı və hərəkət etməyi özünüzə vacib bilin. Bir pislik edəcəyinizi inanırsınızsa, bunu öz-özünüzə etiraf etməkdən və bunu düzəltməkdən çəkinməyin. Mənəvi cəhətdən sizi gələcəkdə utandıra biləcək şeylərdən indidən uzaq durmaqla güclü olun. Professor Raşinski ruhun təlimi haqqındakı fikirlərini belə davam etdirir: Əskərlərin qəhrəmanlıq və cəsarətini hər kəs bəyənir və təqdir edir. Müqəddəs sayılan şeylər üçün həyatını təhlükəyə atan insanlara qəhrəman deyilir. Lakin qəhrəmanlıq təkcə bundan ibarət deyil. İnsan həyatında bir də əxlaq qəhrəmanlıq var. Utanmağı bacarmaq da insan üçün bir qəhrəmanlıqdır. Cəsur və güclü bir insan olmaq lazımdır. Bunu da ləyaqət və əxlaqınızı qoruyaraq həyata keçirə bilərsiniz. Bunlar ayrı-ayrı şeylərdir. Məsələn, siz hamınız kənd uşaqlarısınız. Çoxunuzun anası və atası təhsil görməmiş insanlardır. Siz isə düzgün bir məktəbdə ilk təhsilinizi alırsınız. Buranı bitirdikdən sonra isə yüksək məktəblərdə təhsilinizi davam etdirəcəksiniz. Qabiliyyətiniz varsa, həyatda addım-addım yüksələrək ən yüksək zirvələrə qədər çıxa bilərsiniz. Siz o vaxt öz əslinizi unudacaqsınız, yoxsa bəzi vəzifə sahibləri kimi əslinizi və soyunuzu bildirməkdən, ana atanızı başlarına tanıtmaqdan utanacaqsınız? Belə utanma duyğusu həm yanlışdır, həm də yalandır. Bir də həqiqətən gözəl əxlaqlı insanlar vardır ki, bunlar necə olubsa əxlaqsız insanların arasına düşüblər. Onlar da öz saflıqlarından utanaraq onlara aman, bu necə də geri düşüncəli insandır deməsinlər deyə özlərini ağılsızların səhvlərinə uymaq məcburiyyətində hiss edirlər. Bu da yanlış bir davranışdır. Ruhun qorxaqlığı insan iradəsinin zəifliyini göstərir. Siz güclü olun və özünüzə güvənin. Daha sərt olsun deyə dəmirçilər isti dəmiri döyüb və suya saldıqları kimi siz də hər zaman iradənizi gücləndirin. Özünüzü elə belə asan işlərə verməyin. İradənizi və əxlaqınızı heç vaxt boş buraxmayın. Bu yolda lazım olan bütün çalışmaları edərkən duyğularınızı ən vacib işlərə məşğul edin. Raşinskinin ruh təlimi və tərbiyəsi ilə bağlı məktəbdə həyata keçirdiyi işlərdən biri də ağıl və zehni hesablamalar idi. Bu şagirdlərin ən çox sevdiyi bir əyləncə idi. O vaxt həyata keçirilən bu cür əyləncəli dərslər uşaqların ruhunda elə dərin və təsirli iz buraxmışdı ki, kənd məktəbini bitirdikdən sonra Gözəl Sənətlər Akademiyasında təhsil davam edərək Rusiyanın ən böyük rəssamları arasında qatılan Bogdanov Bielski bu mövzuları məşhur tablo və rəsm əsərlərində bir-bir canlandırmışdır. O günləri çox gözəl bir şəkildə unudulmaması üçün yaddaşlara yazmışdır.